Salam əziz caz sevərlər, caz ulduzları verilişinə baxırsınız. Bu dəfə mən Tofiq Həsənsoyun qonağı çox istedadlı gənc musiqiçilərimizdən biridir. Bəstəkar, piyanoçu və vokalçı Məhəmməd Allahverdiyev. Xoş gəlmişsən Məhəmməd, salam verirəm səni. 15 yaşın var bildiyim qədərlə, düzdür mü? 14-15 olacaq yaxınlarda. Səndə məhz caz musiqisində maraq hardan və necə yarandı? Mən uşaq vaxtlarımdan anam evdə caz musiqisi səsləndirərdi və daha sonra anam caz musiqisi ilə məni yaxından tanış elədi və daha sonra Rövşən Rızaevlə məni tanış elədi və beləliklə mən 8 yaşımdan caz musiqisi üzrə professional dərslərə başladım. Çox gözəl. Yəni anan musiqiçidirmi ixtisasca? Bəli, bəli. Klassik yoxsa caz hansısa? Vokal müəllimişdir. Vokal müəllimişdir. Rövşən Rızaev isə, tamaşaçılar bəlkə də onlar üçün maraqlı ola bilər kimdir. Rövşən Rızaev Azərbaycanın korifey caz musiqiçilərindən biridir. Hansı ki, vaxtı ilə həm Rafiq Babayevlə, həm Rəşid Beybudovla, həm Müslüm Maqamayevlə çalışıb onun estrada fəaliyyəti. Və ayrıca da onun caz musiqiçi kimi, həm piyanoçu, həm bas gitaraçı kimi çox gözəl fəaliyyəti olub və bugün də pedagogdur. Vaqif Mustafazadə ilə vaxtı ilə bir sinifdə dərs alıblar. Yəqin ki, danışıb sənə. Vaqifdə danışıb. Məncə, yaxşı əldəsən. Çünki Rövşən müəllim kimi sənətkarlar düzgün istiqaməti verə bilər. Nədən başladın cazda? Bax, birinci, bəzən deyirlər ki, yəni klasik musiqi bazası da olmalıdır, sonra caza keçmək. Bunlar necə uzlaşdırdın? Paralel olaraq klasik təhsilimi davam elətdirirəm. Həm də yanaşı mən caza başladım ilk dəfə təməl proseslərdən, hansı ki, akordlardır, müəyyən ladlardır, onları öyrənərək. Daha sonra biz başladıq caz standartlar üzərində işləməyə. Biz caz standartlar üzərində işləyərkən artıq təcrübə artdı, get-gedə. Yəni, məlum məsələdir, hər caz standartı öyrənəndə müəyyən bir artış olur. Akord sistemi dəyişilir, formalar dəyişilir, ritm dəyişilir, belə. Yəni, davam edirik. Sənə hansı daha yaxındır? Klasika yoxsa caz bu mənada? Yoxsa ikisi də eyni anda əzizdir? Yəni, ikisi də əzizdir, təbii ki. Amma mənim ruh halıma caz daha yaxındır, amma klasikada məktəbdə onu bilmək şərtdir. Ruh halını deyərkən, yəni ki, burada cazda olan azadlığı, improvizəni nəzərə alırsan, deyəmi? Bu sənə daha yaxındır. Çərçivən sevmirəm. Klasik musiqidə məcbursan olduğu kimi əsəri ifa eləyəsən, necə notda bəstəkər yazıb qırağa çıxmaq olmaz. Cazda isə mənada azadlıqdır, nə qədər istəyirsən improvizə et. Bülbül adına orta ixtisas musiqi məktəbindədir təhsil alsın. Neçənci sinifdə? 9-cu sinifdə. Yəqin ki, orada cazla bağlı ayrıca tədris varmı, yoxsa sırf orada klasik? Hal-hazırda təəssüf ki, yoxdur. Sırf klasika üzrə orada piyanoçu kimi təhsil Bülbül, həmin məktəbdə ayrıca bəstəkarlıq sinifi də var. Bəli, bəli. Bəs vokalla bağlı necə? Vokalla bağlı İlham Nəzərovda fakültəti məşğul olur. Bizim baritonumuz, gözəl kontrtenor İlham Nəzərov. Bəs cazla bağlı, məsələn, improvizə etmək, frazaları kopyalamaq, götürmək, onları tətbiq etmək, bunlar hamısı işdir və saatlar böyük zəhmət tələb edir. Bununla bağlı, məsələn, kim sənə hansı tövsiyələri verir və kimlərdən bəhrələnirsən? Yəni, mənim müəllimlərim indiyənə qədər çox olub, hal-hazırda da bir çox cazmenlərdən məsləhətlər alıram. Amma eşitdiyim ümumi fikir budur, improvizəni artırmaqla bağlı. Dinləmək fikri çox eşitmişəm bütün cazmenlər. Yəni, ustadım Salman Qəmbərovdur. Və yanaşı bütün cazmenlər, hansı ki, dərs keçirəm, məsləhət aram, hər kəs bir söz deyir, yəni dinləmək lazımdır. Dinlədikcə, yəni qulaq yaddaşı bizdə ki var, o frazaları yığır, belə deyim, bazaya yığır. O artıq ifa etdiyidə sən gözləmədən, yəni məndə də olub, gözləmədən hansı ki bir fraza edirəm, onu mən bilmirəm o haradan gəlir. Mən sonra, bəlkə də o çox uzun müddət keçdiyidən sonra anlayıram ki, yəni hansısa bir kompozisiyadan buradan gəlib o fraza, yəni dinləməklə olur. Əslində, çox haqlıdırlar. Nə qədər çox dinləyirsənsə, bu necə danışanda çox söz bilirsənsə, o qədər nitqin daha geniş şəkildə inkişaf etmiş olub. Burada da nə qədər fraza bilirsənsə, bu sənin caz improvizə dilini təkmilləşdirmiş olur. Mənada haqlıdırlar. Sən indi kimlərə qulaq asırsan, kimlərdən məsələn frazaları götürürsən? Bir çox caz ifaçılarına qulaq asıram. Hətta çalışıram indiki nəsil, yeni gələn nəsil, köhnə nəsil, korifeylər, hər kəsi dinləyirəm.
Amma hal-hazırda yəni sırf yəni qulaq astığım, sevdiyim əvvəldən də Oscar Peterson'dır. Hı-hı. Oscar Peterson frazaları həqiqətən çox özünə məxsus frazaları var. Və mən texniki frazaları çox xoşlayıram və Oscar Peterson'ın texniki frazaları yəni mükəmməldir. Oscar Peterson bu mənada böyük örnəkdir və məncə o bir bazadır. Böyük əksəriyyət musiqiçilər o həmin bazanı mənimsəyir, texnikasını təkmilləşdirir, sonra isə keçirlər başqa mərhələlərə. Baqir Mustafazadə, Rafiq Babayev bizim qarifeylərə bunlara necə? Bunlardan bəhrələnmirsən? Bəli, bəhrələnirəm. Elə sırf Vagif Mustafazadə, Rafiq Babayev kimi şəxsiyyətlərin ifasına qulaq asıb, onlardan örnək götürüb, hal-hazırda da Azərbaycan cazı üzrə bəzi eksperimentlər aparıram, hansı ki kompozisiyaları düzəldirəm, ifa edirəm. Zaman keçdikcə baxışlar dəyişəcək. Məsələn, vaxt var idi ki, Vagif Mustafazadə də Oscar Petersonu sevirdi, sonradan sonra ona çox adi yanaşırdı. Çünki o frazaları, o stiliskanı mənimsədi və bu məlum məsələdir. O keçdi Bill Evans mərhələsinə. Tam başqa bir lad cazı istiqamətinə. Artıq Herbie Hancock, McCoy Tyner kimi pianoçular meydana gəlmişdi. Onlar tamam başqa stilistikada çalırdılar. Heç də bəzən böyük, yüksək bir tozluq və yaxud texnika nümayiş etdirmək lazım deyil cazda. Bəzən çox bir neçə notla, xəfif toxunuşla, harmonik toxunuşla elə bir musiqini çatdıra bilərsən ki, tamaşaçı o caz estetikasını duya bilsin. Bax, bu da vacibdir, amma sənin yaşında bu normaldır. İlk vaxtlarda daha çox texnika və virtuozluq, çünki bu aparat oturmalıdır, əllər, barmaqlar yaxşı işləməlidir. Praktika olaraq bu işlə məşğul olan varmı səndə, yoxsa sırf onu özün edirsən? Praktika olaraq ustadım Salman Qəmbərov. Onun yanına gedirsən, o səndə məşğul olan. Ümumiyyətlə, Salman Qəmbərov nəinki sırf caz, ümumiyyətlə, caz muqam, sintez, ümumiyyətlə, musiqi üzrə, yəni ustadım. Məsələn, madal caz, lad cazı bu istiqamətləri keçmirsən mi yoxsa? Bəli, keçirim. Keçirsən. Nə cəlb eləyir, məsələn, bizim ladlarla, Azərbaycan ladları ilə caz frazalarını birləşdirmək, bu sahədə eksperimentlər etmək? Çünki bilirəm ki, xalq mahnılarımıza, milli musiqimizə marağın da var. Hansı ki, biz bu caz musiqisi və muğamı, ümumiyyətlə, yəni ikisi də çox dərin biri, ümumiyyətlə, bunları bir-biri ilə sintez eləmək üçün təbii ki, ilk növbədə ikisini də dərindən öyrənmək lazımdır. Buna görə mən ayrıca muğam, milli musiqi təhsili də alıram. Mahmud Əliyev tar müəllimindən muğamları dəstgah şəklində öyrənirəm. Və daha sonra biz ustadım Salman Qəmbərov ilə birlikdə, yəni məsləhətləşərək, hansı ki, mən bir kompozisiya götürürəm, onu düzəldirəm, daha sonra gətirirəm Salman Qəmbərova ustadıma, hansı ki, mən onun razılığını alıram, müəyyən şeyləri inkişaf elətdiririk, daha sonra mən onun razılığını aldıqdan sonra ifa edirik, yəni ifa edirəm. Hansı ki, bu mənim burada nə cəlb eləyir? Bizim milli ladımız və caz ladı ikisi bir araya gələndə, yəni dünyada mən buna bənzər lad eşitməmişəm. Yəni çox özünə məxsus bir rəng alınır, kalorit alınır. Ona görə yəni mən çox cəlb edir. Çox maraqlı, əslində doğru yoldasan və məsələyə geniş miqyaslı çox şaxəli yanaşırsan. Həm klasik musiqi üzrə təhsil, həm caz, həm də muğam. Yəni, bu üç istiqaməti mənimsədikdən sonra, illər sonra artıq sən daha da dolğun, fundamental işlər görə bilərsəm. Bilmirəm, məktəbdə klasik müəllimlər bu sənin eksperimentlərinə skeptik yanaşmırlar, demirlər. Çox ora vaxt ayırırsan, biraz klasikaya vaxt ayır. Bəzən olur, bəzən, yəni bəzi hallarda baş verir, amma yəni ümumi olaraq onlar da dəstəklidir. Dəstəklidir, çox gözəl. Gəl o zaman, hal-hazırda sənin ifanda bir gözəl xalq mahnımız var, Gül açdı. Onu sən xatırlayıram, Caz Festival çərçivəsində, Caz müsabiqəsində də ifa etmişdin. Və eləcə də ayrıca bir musiqiçilərlə ayrıca hazırladığım formada da var. Gəl izləyək, hal-hazırda tamaşaçılar, izləməyənlər sənin ifan barəsində təsəvvür olsun. Thank you.
hər bir musiqiçinin formalaşması üçün mütləq meydan lazımdır. Yəni biri var evdə məşq edirsən, evdə özün müəyyən fikirlərini, ideyalarını araşdırırsan, eksperimentlər aparırsan, amma onu həm də göstərməlisən. Həm tamaşaçılar qarşısında, həm də musiqiçilər qarşısında. Bu mənada jam session-ların əvəzi yoxdur. Düzdür, Bakıda deyək ki, çox təəssüf ki, hələ də caz klublarımız azdır, 1-2 dənə balaca underground səviyyədə var. Orada bəzən yığışırlar musiqiçilər, session-lar edirlər. Arada görmüşəm səndə bir neçə standart Autumn Leaves, All of Me bu tipli standartlar. Bu normaldır, yəni ən populyar caz standartları ifa edirsən. Jam session-lar sənə nələri öyrədir, nələri verir? Jam session elə bir yerdir ki, hansı ki musiqiçilərlə tanış oluruq, hansı ki musiqiçilər gəlir ifa edir, bir-birimizdən bəzi frazalar öyrənirik. Hər kəsin özünə məxsus yanaşması var, bir-birimizin yanaşmasına baxırıq, bəzi nümunələr götürürük. Daha sonra istər-istəməz orada da bazı artış olur, çünki yəni mən Oscar'a qulaq asıramsa hal-hazırda, başqaları da McCoy Tyner'ə qulaq asırsa, yəni ondan onun ifa elədiyi frazanda götürüb ifa edirik. Sonra maraqlı duellolar olur hansı ki. Belə, yəni inkişaf eləmək üçün, yəni ilkin mərhələ üçün üstəlik, yəni mükəmməl bir yerdir. Yəni ilkin mərhələ üçün mükəmməl yerdir jam session. Məncə hələ sonrakı mərhələlərdə də arada sessionlar mən görürəm yaşlı sənətkarlar bura gələndə özünü təsdiqləmiş sənətkarlarda bəzən session-a çıxır, müəyyən bir zövq üçün sadəcə formalaşmaq üçün ki, yox, əyləncə üçün bəzən ola bilir ki, çıxaq bir çalaq özümüzü göstərək necə alınır. Bu da maraqlı bir mövzudur. Demək, indi məqsədlər barəsində danışaq. Sən 15 yaşın var, hələ hədəflərin görürəm ki, böyükdür, irəlidə çoxlu işlər var və sən bilirəm ki, bir neçə əcnəbi musiqiçilərlə də müəyyən proyektlərin olub. 14-15 yaşından bildiyim qədər də son 2-3 ildə bir neçə layihələr etmişsən. Braziliyalı musiqiçilərlə, Peru, Danimarka, İspanya, Türkiyə, İran. Gör nə qədər areal genişdir. Yəni, bu əlaqələr necə yarandı və onlarla necə dil tapa bilirsən musiqi dili? Hansı ki, bizdə müəyyən pandemiya dövrü var idi. Burada yaranan asudə vaxtdan səmərəli istifadə eləmək üçün onlayn proyektlərə başladım və bu proyektlər necə başladı? Bizim ilk proyektimiz məhz elə Gülaşdı xalq mahnısı olub. Hansı ki, bu birinci variantıdır. Siz bayaq dediyiniz variant artıq ikinci variantımdır. İlk variantım Danimarka ilə olmuşdu. O da necə oldu? Danimarkalı musiqçi Deodato Siguiri ilə mən 2019-da Baku Jazz Festivalda artıq tanış olmuşdum. Biz artıq birlikdə bir layihə eləmək fikrimiz var idi. Biz caz standartlara baxırdıq, hansı ki caz standart ifa eləmək istəyirdik və sonradan mən belə fikirləşdim ki, mən xarici musiqçilər ilə caz standart yox, öz xalq mahnılarımızın işləməsini ifa edim və beləliklə öz Azərbaycan musiqisinin təbliğatına başlayım. Və beləliklə ilk layihəmiz Danimarka ilə Gülaşdı oldu. Daha sonra, yəni ümumilikdə 8 layihəmiz olub, 7 ölkədən ibarət. Hansı ki, burada var Peru, İspanya, Braziliya, İran, Türkiyə və s. ölkələr var. Hal-hazırda da Alex Petrovski, Makedoniyalı musiqçi ilə bir xalq mahnısı üzərində işləyirik. Necə qarşılayırlar bizim musiqini? Gözəl, yəni indiyənə qədər ifa eləməmək istəyə kimi bir şey görməmişəm. Həqiqətən çox müsbət fikirləri aram. Hətta bəzən xarici musiqçilərdən onların musiqisini ifa etmək üçün də təklif alıram. Amma yenə də mən Azərbaycan musiqisini onlara təklif edirəm və onlar həmişə razıdırlar. Çox gözəl. Amma sən də onların təkliflərini arada qəbul et. Niyə də olmasın? Bəli, bəli. Xarici ifalarda. Təbii ki, o da bir eksperimentdir. Olsun. Onlar üçün də, o ölkənin dinləyiciləri üçün də maraqlı ola bilər ki, Azərbaycandan bir musiqiçi necə onların musiqisini fərqli bir formada ifa edə bilir. İndi bu öz yerində, bu çox gözəl. Azərbaycan musiqisinin təbliğatı, millilik, bu vətənpərvəli hissləri, bu gözəldir. Bu səndə təbii, orqanik qəbul oluna bilər. İndi keçək məsələnin caz tərəfinə. Məsələn, caz standartlar. Neçə caz standart bilirsən? Sayınır. Saymamsan. Təxmini nə qədər olar?
Yəni 10-20 məşhur bütün caz standartları ifa eləmişəm. İfa eləmişəm. Yəni caz standartlarının əksəriyyəti. Hansı stilistikada olan standartlar? Məsələn, balladalar, xoşuma gəlir, swing, bebop. Cazın bilirsən müxtəlif mərhələləri var, yəqin ki Salman müəllim sənə deyib. Bu stilistikalardan hansı istiqamətdən bəhrələnirsən daha çox? Yəni ifa etməyi sevdiyimi desəm, bossanova, latino ritmlərdir. Amma hansı ki məni cəlb eləyir, mürəkkəbdir, yəni çox melodiya, çox improvizələri orada tapmaq olar və stilistika olaraq da onu ifa eləmək üçün hansı ki o yetişdirir insana, yəni məktəbdir, balladaları çox sevirəm. Balladaları ifa eləyir. Bossanova, latino bir balaca pop musiqiyə daha yaxındır. Balladalar da gözəldir, amma sən əgər virtuozluq və texnikadan danışırsansa, burada mütləq bebop və bebop stilistikasına qulaq asmaq lazımdır. Yəni Oscar Peterson öz yerində, Bud Powell, Art Tatum-dan gələn ənənələr ola bilsin və yaxud təkcə pianoçuları yox, həm də digər alət ifaçılarını. Parker ola bilsin, Coltrane ola bilsin. Bilmən, bilirsən ya yox, Vaqif Mustafazadə Coltrane-dən nə qədər bəhrələnib. Yəni o saksafonçulara da qulaq asırdı. Parker, o mərhələlər keçilmişdi artıq və yeni musiqi axtarışında idilər. Biz danışdıq sənin eksperimentlərin barəsində. Çox diqqətimi cəlb edən Braziliyalı musiqiçilərindən olan Evləri var, Xana-Xana xalq mahnısı. Bax, ona keçməzdən qabaq bir sual da verim. Məsələn, Evləri var Xana-Xananı Vaqif Mustafazadə deyib o edib. Bilməm, dinləmirsən ya yox, onun ifasında. Bəzən belə fikirləşirlər ki, bizim musiqiçilər, xüsusən də pianoçular, birinci başlayırlar Mustafazadədən, ondan kopyalamaqdan, ondan öyrənməkdən. Halbuki, məsəl üçün, mən Mustafazadənin öz müsahibəsindən oxumuşam ki, o deyirdi ki, məndən yox, məndən cazın özəyindən başlamaq lazımdır. Əgər biz caz musiqiçiyiksə, birinci gərək cazın təməlində olan məqamları öyrənək, sonra artıq keçək növbəti mərhələ. Çünki Mustafazadə artıq elə bir mərhələdə idi ki, o keçmişdi. 60-cı illərin ortalarında, 66-67-ci illərdə Tallinn Caz Festivalında o iştirak edir və 66-cı ildə o Qafqaz triyosu ilə, Tbilisidən olan musiqiçilərlə, Felix Şapsiz zərbçi və Genun Adraşvili kontrabasçı ilə öz ilk albomunu yazdırır. Orada muğamdan heç nə əsər aləmət yoxdur. Sırf caz ifa edib, özü də bebop. Baxırsan ki, hələ o eksperimentlərə doğru bu insan, bu dahi böyük bir yol keçib. Görürsən ki, artıq orada Billamans təsiri var, orada elə Peterson təsiri var, McCoy Tyner var. Bu mənada sən, əlbəttə millilik hissi onu çatdırmaq bu gözəldir. Tələsdiyini düşünmürsən mi? Yoxsa sırf bəlkə bu sahəyə daha çox maraq ayırmağın vaxtıdır? Yəni, tələsmək deyəndə ki, mən hal-hazırda ayrı-ayrı, yəni cazın da muqamın da dərinliyini ayrıca klassik məktəb kimi. Sadəcə, mən gözləmək istəməzdim ki, yəni bu yolu yetərincə dərin öyrənim, sonra eksperimentlərə başlayayım. Mən hər öyrəndiyim bir-iki yeni məlumatı da həmişə bir kompozisiyaya tətbiq edirəm. Çünki həm bu mənim üçün təcrübədir, həm də ki, insan praktika eləyəndə də çox şey öyrənir. Ona görə tələsmək yox, mən əksinə fikirləşirəm ki, daha da çox eksperimentlər eləmək lazımdır. Evet, gözəl. Mən sənə uğurlar arzu edirəm bu sahədə və gəl elə Braziliyalı musiqiçilərlə olan eksperimentini tamaşaçılara təqdim edək. Bizim gənc, çox istedadlı Məhəmməd Allahverdiyev hal-hazırda Braziliyalı musiqiçilərlə çox maraqlı bir eksperimentini Evləri var Xana-Xana adlı xalq mahnımızın maraqlı versiyasını sizə təqdim edirik. Baxın. Yeah.
Bizə keçid alaq, Məhəmməd, müasir caza. Bilirsən, caz durmadan inkişaf eləyir. Belə bir ifadə var idi vaxtilə. Miles Davis demişdi ki, caz ölüb. Belə bir ifadə var idi, caz ölüb. Bunu müxtəlif cür interpretasiya etmək olar. O mənada ki, o deyirdi ki, yəni o ənənəvi bildiyimiz caz ölüb. Yəni o swing, pop. Çünki caz 30-cu illərdə popüler musiqiydi, pop musiqiydi. Benny Goodman çıxırdı, swing çalırdı, cazıydı, hamı rəqs edirdi. Sonradan artıq caz bir qədər daha da dərinləşdikcə, digər musiqi janrları ilə əlaqəyə girdikcə və intellektual yük daşıdıqca, cool caz, hesab edək ki, modal caz, bebop yarandıqca dəyişdi, stilistikalar dəyişdi və Miles Davis dedi ki, mən yeni eksperimentlər edim. Caz rock yaranıb, gəl caz rock edək. Və yaxud caz, funk, caz, fusion müxtəlif. Bütün bunlar ona, yəni Bill Evans'dan John Coltrane modal cazı yaratmasaydılar vaxtilə, Vaqif Mustafazadə bu eksperimentləri edə bilməyəcəkdi. Çünki bu yenilik lazım idi, modal cazı olmalı idi ki, yeni eksperimentlər ola bilsin. Ona görə də bugün də maraqlı caz tendensiyaları var. Müasir, contemporary və yaxud bax, bugünün modern cazı. Bildiyim qədərilə sən bizim istedadlı piyanoçumuz Əfqan Rəsulla da işləyirsən, yəni ondan müəyyən məqamlar öyrənmişsən. Bu sahəyə necədir maraq? Bu səhəyə maraqdan əlavə ehtiyac da var. Çünki illər irəliyir, vaxt keçir və caz da inkişaf eləyir. Yəni biz bu inkişaf eləyən cazdan dala qala bilmərik. Təbii ki, biz özümüz müasir caza da maraq da göstərməliyik, öyrənməliyik. Elə sırf bu sahədə də Əfqan Rəsulla eksperimentlər aparırıq, caz standartlara tətbiq edirik, hansı ki, müasir cazda istifadə olunan akordlardır, stilistikadır. Belə. Müasir caz musiqiçilərdən bəs kimə qulaq asırsan? Müasir cazdan, müasir caz, sırf caz yox, ümumiyyətlə, bütün alətlərdə, yəni multi-instrumentalist, həm də ki, çox maraqlı ifa tərzi var. Jacob Collier-i çox xoşlayıram, Jacob Collier-i dinləyirəm və müasir cazdan hansı ki, təkcə Jacob Collier yox, xarici musiqçilərdir, elə öz musiqçilərimizdir, hansı ki, saysız musiqçilərə qulaq asıram. Çünki caz bu əsrdə hiss eləyirəm ki, keçən illərə nisbətən daha da yayılıb xaricdə. Yəni, xaricdə caz musiqçilər əvvəlki karifeylərə baxanda yəni, dinlədiklərimiz sayılıdır. Amma indi saysız hətta yəni, qruplar, musiqçilər var. Ona görə yəni, hər kəsi çalışıram dinləyim, hər kəsin stilistikasına qulaq asım, təcrübə edim. Mən Jacob Collier-in adını çəkdim, mən onu izləmişəm, festivalda görmüşəm canlı çıxışını. Tamam, möhtəşəm bir hava idi. O qədər dinamik idi ki, ora qaç, bura qaç, burada bu alətdən çalır, burada ona keçir, buradan oxuyur. Ümumiyyətlə, demək olar ki, fikir vermişəm, əksər elə karifey, məşhur caz musiqiçilər bir neçə alətdə ifa etməyi bacarırlar, bizdə yaxşı ifa edirlər. Elə ki, Jarrett-in özü zərbçi idi, misal üçün. Hətta mən Tallinn Caz Festivalı haqqında veriş etdim. O Tallinn-də caz festivaldan sonra gedirlər onlar Leningrada. İndiki Sankt-Peterburg, sonra gəlirlər Moskvaya. Moskvada session zamanı hamı təcrübələnir. Hamı elə bilir ki, Jarrett indi royalda əyləşəcək, Jack de Janet zərbdə adət üzrə. Əksin olur, Jack de Janet gəlir royalda əyləşir. Bu, məsələn, Mikhail Okun, onun oğlu Yakov Okun zərbdə çox gözəl ifa edə bilir. Yəni, sənin marağın varmı digər alətlərə? Məncə, musiqi düşüncəsinin inkişafına səbəb olur. Hal-hazırda heç bir təhsilini almasam da, yəni dərsini almasam da, istəyərəm ki, yaxın müddətdə bas gitara təhsili alın. Bas gitaranı bilmək istəyərəm əqiqətən. Çünki bas mənə görə ürəyin səsidir, çünki ən dərində olan səs odur.
yani insanın bütün düşüncelerinin başladığı yerdir mənə görə. Çok güzel. Bu sayede sənə uğurlar. Çünkü ne kadar çok aleti bilə bilsən, lap ola bilər ki, sən lap böyük peşekar kimi olmasa da, en azından onun məlumat texnikası, məlumatın olacaq, formalar vs. Ama həmçinin oxuyursan da, biz az əvvəl gördük, evləri var Xanaxanada, sən vokalını. İndi belə 15 yaşın var, səsin artıq dəyişir, uşaqlıq mutasiya deyirlər də, uşaqlıq dövründən artıq daha fərqli bir tembrə, daha çox baritonali tenor, belə deyək, bu tembrı səndən eşitmək olur. Vokalda, bilmiyorum, yəqin ki, anan məşğul olur, yoxsa digər bir şəxslərdən dərs alırsın? Hal-hazırda fakültətiv Bülbül adına məktəbdə İlham Nəzərovla məşğul olam. Amma anam da təbii ki, dinləyərək həmişə öz məsləhətlərini verir, dəstək verir mənə. Klasik vokal, caz vokal, bunlar fərqli-fərqli anlayışlardır. Və yaxud bəzən xalq mahnılarımız, muğam, onun texnikası başqadır. Hansının arasında qalmışsan bu mənə? Hal-hazırda klasik vokal təhsil alıram, amma dinləyərək yəni caz vokal və muğam vokaldan da hansı ki məlumatımı artırıram. Misal üçün kimə qulaq asırsın? Klasik vokaldan hal-hazırda Luciano Pavarotti, Andre Bocelli kimi adlara qulaq asıram. Milli musiqimiz hansı ki ifa edirlər. Milli musiqilərimizə, xalq mahnılarımıza onların ifasında qulaq asıram. Caz vokaldan Frank Sinatra, Ella Fitzgerald, Sarah Vaughan, hansı ki yəni təkcə kişilərə yox, qadınlara da qulaq asıram. Çünki onların da özünün xüsusi stilistikası, improvizası olur. Hansı ki onların da faydası var. Əlbəttə, daha çox klassiklərdə qulaq asırsan, yaxşıdır. Sarah Vaughan bu məncə caz musiqidə, vokalda ayrıca bir səhifədir. Onun həm manerası, həm tembri, həm də improvizə qabiliyyəti çox gözəldir. Məsələt görərdim Kurt Elling-ə də qulaq asasın. Məncə ondan çox şeylər və onun müəllimi Mark Murphy. Onu o haqda onu çox az tanıyırlar. Bu iki sənətkar və bir də New York Voices qrupu, minicə kapella vokal qrupları var. Gözəl. Darman Meader, onun saksafonçusu var, həm də vokalçısı. Bax, improvizə etməyi vokalda, o manerada məncə bu üç qeyd etdiyim vokalçıları mütləq qulaq as, o sənə kömək ola bilər. Sənin məqsədlərin, istəklərin nələrdir? İndi hədəflər, 15 yaş, məşğul olursan, öz eksperimentlərini davam etdirirsən, hara yönəlmişsən, hansı hədəflərin var? Təbii ki, hədəflər bitən bir şey deyil. Yəni, bir hədəfə çatdıqca daha yüksək bir hədəf ortaya çıxacaq. Hal-hazırda təhsilimi xaricdə davam elətdirmək istəyirəm. Amerikada Berkli kollecinə getmək istəyirəm. Orada cazı daha dərindən öyrənmək istəyirəm. Ümumiyyətlə, hal-hazırdakı məqsədim məşğul olduğum sahədə daha dərinə getməkdir. Daha da dərin eksperimentlər aparmaq, elmi daha da dərindən öyrənmək. Berkli Musiqi Kollecində bizim bir neçə caz musiqiçilərimiz var. Sarabski bir müddət orada təhsil alıb, Emil Əfrasiyab orada təhsil aldı, gəldi. Təhsil gözəl bir şeydir, amma paralel olaraq yəni öz müəllif işlərində, öz eksperimentlərində davam etdirmək lazımdır. Berklini çox adam bitirib, amma biz onlardan təkliklərini tanıyırıq. Bizim orada çoxlu məzunlar var, amma heç də hər birisi dünyaya səs sala bilməyib. Amma təhsil almaq və özünü ona yönəltmək bu işdə sənə uğurlar arz edirəm. Ümid edirəm ki, müvafiq qurumlar və yaxud şəxslər bu işdə sənə dəstək olacaqlar. Çünki indi sənin yaşın elə bir dövrədir ki, bu vaxt güclü təhsil almalısan, fundamental təhsil alsan gələcəkdə. Misal üçün, festivallar, müsabiqələr. Vaxtı ilə bizim indi tanınan caz musiqiçilərimiz Montreux caz müsabiqəsində iştirak ediblər. Belə bir istəyin varmı caz müsabiqələrdə iştirak etmək? Bəli, bəli, istəyin var və indiyənə kimi də bəzi beynəlxalq caz festivallarda, müsabiqələrdə iştirak eləmişəm. İnşallah hədəfim də elə Montreux-də, sıradakı müsabiqə Montreux-də. Güzel. Düzdür, müsabiqədə birinci, ikinci, üçüncü yeri tutmaq fərqi yoxdur. Yəni, ola bilər üçüncü yeri tutasan, ola bilər heç yeri tutmaq və ola bilər birinci yeri tutasan. Bu, qətiyyən, yaradcılığa təsir göstərməməlidir. Bəzən
çox zaman heyr olur. İkinci, üçüncü yer tutan şəxslər daha çox öz üzərində işləyirlər. Bu, bəlkə də psixoloji bir məqamdır. Ki, mən birinci ola bilmədim. Onlar üçün daha da stimul və motivasiya verir ki, mən daha çox üzərimdə işləməliyəm. Birinci olanda isə əksinə biraz arxayınçılıq ola bilir. Ki, hə, mən artıq birinci oldum, biraz istirahat edim. Bəzən belə düşünənlər də ola bilir. Mənə elə gəlir ki, sənin həm də sənə qayğı və dəstək göstərən ailə, anan, mən görürəm ki, səni çox dəstəkləyir. Amerikanın sabiq prezidenti Donald Trump, yəqin ki, eşitmisən onun adını. Onun siyasi xəttinə, onun fikirlərinə heç də bir mənalı yanaşmırlar, biraz ziddiyyətli şəxs. Amma onun bir yaxşı sözü var, o deyir ki, uğurun təməli həm də doğulduğun, yaxşı bir doğulduğun ailədən başlayır. Yəni, uğurlu ailə bu artıq işin böyük bir hissəsidir. Sənə düzgün istiqamət verməkdə. Bu mənada bəxtin gətirib. Səni görəm ki, anan bütün caz festivalları, konsertlərə aparır. Və bu sənə necə yəni, təsir bağışlayır ananın sənin üzərində bu qədər? Yəni, mən belə deyə bilərəm. Ümumiyyətlə, mənim musiqiyə gəlməyim, musiqidə inkişaf eləməyim, bundan sonra da musiqidə davam eləməyim hamısı yəni, anamın əziyyətidir. Yəni, atamın da əziyyəti çox böyüdü, o öz yerində, amma sırf musiqi yoluna mənim gəlməyim anamdan başladı. Yəni, anam məni klassikaya ilk yönləndirdi, sonra caza, sonra muqam təhsilinə, hamısına yəni, anam ilk dəfə məni yönləndirib. Və sən danışdıqca gözümün önündə Elza Mustafazadənin Əzizə Mustafazadə üzərində çəkdiyi əziyyətlər dayanır. Baqi Mustafazadə vəfatından sonra onun tərbiyəsi ilə və musiqi inkişafı ilə anası birbaşa məşğul və həmçinin Rafiq Babayevin də böyük rolu olub yeri gəlmişkən. Mən sənə uğurlar arzu edirəm və bilmək istəyirəm ki, yaxın gələcəkdə planlar nədir? Görürəm müəyyən musiqiçilərlə işləyirsən, kimlərlə işləyirsən və hansı işlər görürsən? Mütəmadi olaraq bütün caz musiqiçilərlə əlaqədə oluram. Jam sessionlarda ümumiyyətlə hardasa yığışıb konsertdə də ifa edirik. Amma hal-hazırda yəni, əsasən işlədiyim musiqiçilər zərb aləti ifaçısı İskəndər Ələskərov və bas gitara ifaçısı Fuad Cəfərlə işləyirəm. Fuad Cəfərlə, çox gözəl. Demək, indi yaxın gələcəkdə nə kimi kompozisiyalar, nə tipli kompozisiyalar barəsində düşünürsən? Xalq mahnılarımız, bəstəkar mahnıları, standartlar? Burada xalq mahnılarımız, milli rəqslərimiz, yəni milli motivlər üzərində çalışıram. İnşallah gələcəkdə Qarabağ albomu çıxacaq. Hansı ki, bu alboma daxildir mənim bəstələrim. Hal-hazırda Qarabağ naxışları, hansı ki, orkestrləşir, orkestrləşdirmə işlər gedir. Qarabağ atları bəstəm və Qarabağ şikəstəsinin motivləri əsasında Qarabağ kompozisiyası da bu layihəyə daxil olacaq, hansı ki, ifa etmişəm. Amma paralel olaraq, təbii ki, caz standartlar da ifa edirik, onların da üzərində işləyirik. Yer gəlmişkən elə bu yaxında bir milli motiv, milli rəqsimiz tərəkəmə yenə zərb alətlərində İskəndər Ələskərov, bas gitarada Fuad Cəfər birlikdə bir layihəmiz çıxacaq, inşallah. Gələcəkdə də xaricilərlə layihəmdə Alex Petrovski ilə bir Makedoniyalı musiqçi ilə xalq mahnısı işləyəcəm. Müəllim necə yanaşır sənin bu eksperimentlərə? Salman müəllim həmişə mənə getdiyim yolda dəstək olur. Əgər getdiyim yolda biraz, yəni hansı ki, öz fikirlərim biraz məni professionallıqdan çıxara bilərsə, məni həmişə professional yola yönləndirir. Həmişə məni düzgün yola yönləndirir. Çox gözəl. Bu düzgün yolda sənə bol-bol nailiyyətlər, müvəffəqiyyətlər arzu edirik. Sən istedadlı bizim həmvətənimizsən və çox sevinərik ki, sən daima uğurlar qazanasan bu sahədə. Bizim piyanoçularımız həmişə seçiliblər, caz piyanoçularımız uğurlar qazanıblar. Biz bunun digər alətlərdə də olmasını çox istəyirik, amma elə tarix elə gətirib ki, daha çox piyanoçularımız öndə olublar, pioner olublar. Odur ki, bu işdə bu ənənələrin davamlı olmasında sənin də üzərinə müəyyən bir missiya düşür. Onu davam etdirmək, gələcəkdə maraqlı işlər. Bilirsən, həyatın müəyyən mərhələlərində, yaş dövrlərində baxışlar dəyişəcək. Düşünürsən, ola bilər 3-4 il sonra deyəsən ki, yox, bu nə, nələr deyiləm, tamam başqa bir şey eləmək istəyirəm. Bu da normaldır, bu keçidlər olacaq. Məsəl üçün, məşhur sovet caz piyanoçusu var idi, Çijik.
Bu Vaqif Mustafazadənin eyni vaxtlarda çalışan musiqiçi idi və onu tez-tez qastrollara göndərirlər xaricə və Mustafazadə qalmışdı qıraqda nədənsə, ona dəstək olmurdular, amma Şirik çox tez-tez gelirdi. Mən onunla danışdım, həm Mustafazadə barəsində xatirələrini bölüşdü, həm ümumilikdə caz barəsində. O deyir ki, mən vaxtilə tamaşaçı məni nəyə görə sevirdi? Çünki mən böyük texniki virtuozluq nümayiş etdirirdim. Və əyləşəndə belə işləri həqiqətən də belə və tamaşaçı da baxırdı. Bu nə yenir? Bu nə sanki yiyir. Sonra da mən başa düşdüm ki, mən idmanla məşğul olam. Ona elə gəldi ki, idmanla məşğul. Və məni bezdirdi bu ifa. Özü danışır. Və başa düşdüm ki, mən əslində tamaşaçının mənə ifa edirəm. İndi isə bunu atıram. Və bu vaxta qədər düşündüklərimi, həyat təcrübəmi beynimdən silirəm. Bu vaxta qədər mən ağaca başqa cür baxırdım, indi başqa cür baxıram. İndi tamam başqa şeylərə fikir verirəm və fikirlərimi, beynimi təzələyirəm və keçdi tamam başqa bir musiqiyə, biraz daha melanxolik, düşündürücü musiqiyə və tamaşaçı uzaqlaşdı. Tamaşaçı biraz uzaqlaşdı, amma o deyir ki, bu mənə təsir göstərməli. Bunu deməyə də məqsədim odur ki, həyatın müəyyən pillələrində fərqli musiqi istəklərin ola bilər. Onları da qadağa qoymaq lazım deyil. Bu da sənin özünsən və bu cürdə olmalıdır. Odur ki, uğurlar və sən tərəkəmə rəqsini dedin və istərdim onu elə tamaşaçılara təqdim edək. Bu sənin son işlərindən biridir və uğurlar. Sonda nəsə demək istəyirsənsə, buyur. Sonda onu demək istəyirəm ki, çox təşəkkür edirəm ki, məni bu verilişə dəvət etdiniz, mənə vaxt ayırdınız. Həqiqətən sizinlə söhbət eləmək mənə çox xoş oldu. Sizə və komandanıza həmişə uğurlar arzulayıram. Çox sağ olun hər şeyə görə. Əziz cazsevərlər, bizim qonağımız, çox istedadlı piyanoçumuz, gənc bəstəkar, vokalçı Məhəmməd Allahverdiyev idi. Gələn görüşlərə qədər hələlik.